5 il sonra Azərbaycan Zəngəzura girəcək. Bu barədə Ermənistanın keçmiş baş naziri Qrant Baqratyan deyib. Baqratyan Qafana səfər etdiyini və gördüklərini yazıb. 6-9 fevral tarixlərində Qafanda idim. Əhali ilə danışmağa 9 noyabrdan sonra necə yaşadıqlarını görməyə getmişdim. Söhbət alınmadı. Əlavə nəyəsə ehtiyac yox idi. Azərbaycan əskərləri və bayraqlarının şəhəri əhatə edən şərq təpələrində görəndə şok oldum. Bu qədər yaxın olmamalı idilər. Bir müddət əvvəl Qafan, Qiqanuş, Çakatin, Sikahok, Sirasin, Tsav, Svanidzor yolu ilə getdikcə bir neçə yerdə asılmış afişalar Azərbaycan ərazisi olduğunu göstərən başqa sözlə adı çəkilən kəndlər bu yol olmadan nə Mehriyə, nə də Qafana gedə bilərlər. Yəni ümid Azərbaycanlıların yolu bağlamamasına qalır. Hər yerdə rus patrulu görürəm. Onlardan burada nə etdiklərini soruşuram. Rus sabit mənə səbirlə izah edir ki, imzalanmış memoranduma görə yolun təhlükəsizliyini qoruyurlar. Hansı memorandum? Mənə Ermənistan və Azərbaycan arasında imzalanmış 6 maddəlik memorandumu göstərir və məlum olur ki, tərəflər yolların təhlükəsizliyinin təmin edilməsi üçün sənəd imzalayıb. Sənəddə koordinatlar aydın şəkildə qeyd olunur. Məlum olur ki, Nikol Paşinyan Azərbaycanla sərhədlərin şifahi şəkildə razılaşdırdığını deməklə yalan danışıb. 9 noyabr razılaşmasından savayı da sənəd var. Bu xoşbəxtlik ən yaxşı halda 5 il davam edəcək. Bundan sonra Azərbaycanlılar Zəngəzura girəcəklər deyə o iddia edir.